Kəlbəcər vətəndaşıyıq. Bütün Azərbaycan xalqının, bütün Kəlbəcərlərin gözü aydın olsun. Bugünə çox şükür. Kəlbəcər Azərbaycandır. Qarabağ Azərbaycandır. Var olsun ordumuz, var olsun baş komandan, var olsun Azərbaycan. Var olsun Türk dünyası, var olsun Türk dünyası. Kəlbəcərin işğaldan azad olunması münasibətilə Kəlbəcər sakinləri paytaxt Bakıda Şəhidlər Xiyabanını ziyarət ediblər. Həmin görüntüləri təqdim edirik. Bu tarixi qələbədir. Tarixi qələbəmizin memarı olan şəhidlərimizə Allahdan rəhmət diləyirəm. 27 illik həsrət sona çatır. Baxın, hər kəs qələbəni Şəhidlər Xiyabanında ziyarət etməklə başlamaq istəyir. Bu qələbəni bizə bəxş edən eyni zamanda müzəffər ordumuza, Ali Başkomandamıza da təşəkkür edirəm. 27 illik mübarizə və 27 illik bir güclənmə nəticəsi isə qələbə ilə nəticələndi. Mən bütün xalqımızı təbrik edirəm, şəhidlərimizə də Allahdan rəhmət diləyirəm. Bayrağım gözümün ışığıdır, azadlıq yağışından doğan göy uşağıdır. Üstündəki ay ulduz, gəlir mənim xoşuma. Ay üzüyə bənzəyir, ulduz onun qarşını. Boş rəngi bayraq bizə təsəllidir, dayaqdır. Yolumuzun üstündə ışıq səsəm, ayaqdır. Şükür Allaha ki, bugün Kəlbəcər alınıb, işğaldan azad olunub. Ən gözəl günümüzdür, ən gözəl sevinçli günümüzdür. Bu günü səbirsizliklə gözləyirdik, şükür Allaha arzumuza çatdıq. Allah Teala Ali Başkomandamızın canını sağ eləsin, ordumuzun canını sağ eləsin, şəhidlərimizə rəhmət eləsin, xəstələrə şəfa versin. Şükür Allaha. Bizim veteranam, birinci Qarabağ müharibəsinin. Çox mən gözləmədiyim bir şeylə qarşılaşmışam, sevincimin həddi yoxdur. Dünyada məsələn belə şey görünmür. Nə də bilən, nə belə millət, belə qeyrətli millət bəlkə də yer üzündə yoxdur. İndi bu saat 72 yaşım var, 44 yaşımda Kəlbəcəri tərk eləmişəm. Özüm də geologam, bütün Azərbaycan demək olar şəhər yerini gəzmişəm, bütün xəritəni əzbər bilirəm. Məsələn, Kəlbəcər kimi yeri qoyub gəlib burada Bakıda ondan sonra, bu da bu gəzirik başqa yerlərdə zətdə. Valla dünyanın o cəmat kurorta gedir, sanatoriya gedir, şəhər gedir, Kəlbəcər də heç ara getmək lazım deyildir. Kəlbəcər ilə Kəlbəcərə getmək bəs eləyirdir. Mən Kəlbəcərdən çıxanda mənim 10 yaşım vardı, artıq mənim bugün 37 yaşım var. Bugünləri mən artıq üzr istəyirəm, 10 yaşlı övladımın əlindən tutub Kəlbəcərə aparacağım. Yəni bundan qürur duyuram, mən öz ordumuzla, öz prezidentimizlə, Ali Başkomandanımızla qürur duyuruq və bütün Azərbaycan xalqını, o cümlədən bütün Kəlbəcərləri təbrik edirəm. Kəlbəcər Azərbaycanın incisidir, Kəlbəcər Azərbaycanın gözüdür. Kəlbəcəri görməyən, Kəlbəcər haqqında məlumatı biz övladlarımıza kitablardan, tarix kitablarından, müəllimlər məktəblərdə, evdə valideynlər başa salırdı. Ancaq biz bunu əyani olaraq bir müddətdən sonra onları öz gözlərinlə göstərməyə nail olacağıq. Bunun üçün biz ordumuza öz təşəkkürümüzü bildiririk. Biz bugün həm sevincliyik, həm də həyəcanlıyıq ki, nə vaxt ilk dəfə o torpaqlara, Kəlbəcərə, öz rayonlarımıza, hansı dəfə ayaq basacağıq, həm də bir o qədər də üzünlüyük şəhidlərimizə görə. Allah hamısına rəhmət eləsin. Onların yeri, hamısının yeri cənnətdir. Biz onlara ömrümüzün sonuna kimi borçluyuq və borcumuzu necə çıxacağımızı bilmirik. Bəlkə o torpaqların qədrini bilmirəm necə bilək ki, o şəhidlərimizin borcunu qaytara bilək və qazilərimizə də uzun ömürlər Allah qismət eləsin. Onlara da borçluyuq hətta. Yəni sevincliyik bu qədər. Öpürük yanınızı. Sağ olun. Çox şükürlər olsun ki, bu zəfəri bizə yaşadan ordumuza sonsuz təşəkkür edirik, Ali Başkomandanımıza sonsuz təşəkkür edirik. Şəhidlərimizin qarşısında baş əyirik, Allah şəhidlərimizə qanı rəhmət eləsin, yerləri cənnət olsun. İnşallah ki,
tezliklə Kəlbəcərdə abadlıq qurucunun işləri görünür və hər bir Kəlbəcərli öz 27 illik həsrətinə son qoyaraq doğma torpaqlarında, doğma vətənində məskunlaşar və əbədi məskunlaşar. Yaşasın Müzəffər Azərbaycan ordusu, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Kəlbəcər Azərbaycandır. Qarabağ Azərbaycandır. Gözün aydın Azərbaycan, gözün aydın Kəlbəcərlər. Kəlbəcərin hər qarış torpağı artıq bizə məxsusdur.